Bugün dünyaya baxışda izləyəcəksiniz. Bostondakı partlayış araşdırılır. Bəşər Əl-Əsəddən kütləvi əfv fərmanı. Dünyaya baxışda gündəlik xəbərləri sizə təqdim edirik. Amerikanın səsi Washington. Birləşmiş Ştatların Təhqiqat Bürosu bazar ertəsi Bostonda keçirilən marafon zamanı azı 3 nəfərin ölümünə, 140 nəfərin yaralanmasına səbəb olan partlayışların arxasında duranların kimlər olduğunu araşdırır. Təhqiqatçılar Boston yaxınlığındakı Riviera şəhərindəki bir mənzildə yoxlanış keçirərək dəlil əldə etmək üçün evdəki əşyaları götürüb. Hələ heç kim həbs edilməyib və şübhəlilər barədə məlumat verilmir. Ağ Ev hücumu terror aksiyası adlandırıb. Bir neçə agentlik tərəfindən aparılan istintaqa Federal Təhqiqat Bürosu rəhbərlik edir. Partlayışların məsuliyyətini özlərinə götürən olmasa da, Prezident Barack Obama partlayışlarda əli olanların tapılacağını və qanun qarşısında cavab verəcəyini deyib. Bu arada xarici ölkələrin dövlət başçıları Boston marafonu zamanı həyata keçirilən hücumlarla bağlı təəssüflərini bildirib. NATO-nun baş katibi Anders Fogh Rasmussen hücumun təsirinə məruz qalanlara başsağlığı verib. O, bütün Amerika xalqının kədərini bölüşdüyünü bildirib. Avropa İttifaqının prezidenti Herman Van Rompuy hücumu pisləyərək məsuliyyəti daşıyanların Ədalət Məhkəməsi qarşısına çıxarılacağından əminliyini dilə gətirib. BMT-nin baş katibi Ban Ki-moon hadisəni mənasız zorakılıq kimi qiymətləndirərək, bunun dünyanın bir çox ölkəsindən insanları bir araya gətirən bir tədbirdə törədilməsinin alçaqlıq olduğunu deyib. Pakistan rəsmiləri hücumu qınayaraq, xalqın və hökumətin bu xəbəri dərin kədər hissi ilə qarşıladığını bildirib. Əfqanistan prezidenti Həmid Karzay başsağlığı göndərib. Hindistanın baş naziri Manmohan Singh terrorçuluqla mübarizə aparanlarla bərabər olduğunu deyib. İslam Əməkdaşlıq Təşkilatı hücumu kəskin qınayaraq terrorizmin bütün formalarının qəbul edilməz olduğunu deyib. ABŞ-da terror hücumlarının məsuliyyətini daşıyan Taliban hadisə ilə əlaqəsi olmadığını bəyan edib. Bugün güclü zəlzələ İranın cənub-şərqini sirkələyib. Zəlzələ qonşu ölkələrdə də hiss edilib. ABŞ-ın Seismoloji Nəzarət Təşkilatı zəlzələnin 7,8 bal gücündə olduğunu və episentrinin Pakistanla sərhəd Sistan vilayətinin Kaş və Saravan bölgələrini, habelə Bəlucistan vilayətini əhatə edib. Dağıntılar və tələfat barədə hələlik məlumat verilməyib. Məlumatlarda zəlzələnin Hindistanın paytaxtı Yeni Dehlidə belə hiss edildiyi deyilir. Pakistan rəsmiləri Maşkel vilayətində zəlzələ nəticəsində dağılan binaların altından 2 cəsəd çıxarıldığını bildirib. Dünyaya baxış web xəbər bülletenini izləyirsiniz. Suriya prezidenti Bəşar Əl-Əsəd aprelin 16-sına dək törədilmiş bütün cinayətlərə əfv etdiyini bəyan edib. Prezident Əsəd belə fərmanları əvvəllərdə imzalayıb. Suriyanın 1946-cı ildə qazandığı müstəqilliyini qeyd edən bayramdan bir gün əvvəl imzalanan fərman televiziya vasitəsilə elan edilib. Cənab Əsəd oxşar qərarı ötən ilin oktyabrında vermişdi. Bu arada BMT-nin Suriya böhrandan ziyan görənlərə yardımdan məsul 5 agentliyinin rəhbəri deyib ki, ölkədəki müharibəni dayandırmaq üçün hökumətlər arası və daxili qüvvələr arası birgə fəaliyyətdə boşluqlar var. Venezuelanın müxalifət lideri Henrique Capriles'in qəzəbli tərəfdarları onun prezident seçkilərində məğlub olmasına etiraz əlaməti olaraq ikinci dəfə etiraz aksiyası keçirməyə planlaşdırır. Dünən Capriles'in tərəfdarları Caracas küçələri boyu etirazlarını qazan və tavalara vuraraq, zibil yeşiklərini yandıraraq bildirib və seçkilərin yenidən keçirilməsini tələb edib. Polis nümayişi gözyaşardıcı qaz və rezin güllələrlə dağıdıb. Müxalifətin etirazları bir neçə əsas şəhərlərdə də baş qaldırıb. Etirazlar Venezuelanın seçki komissiyasının bazar günü keçirilən səs vermədə müvəqqəti prezident Nicolas Maduro'nun qələbəsini elan etməsi ilə başlayıb. Sabiq prezident Hugo Chavez'in davamçısı olan Maduro seçkilərdə cüzi fərqlə Capriles'e qalib gəlib. Bugün dünyaya baxışda sizə çatdıracaqlarımız bu qədər. Washingtondan, Amerikanın səsinin televiziya studiyasından mən Emil Quliyev sizinlə xudahafizləşirəm. Siz də Amerikanın səsini həmişə olduğu kimi 3w.amerikaninsesi.org-da izləməyə davam edin. Sabah eyni ünvanda görüşənə dək.